Hər vaxtınız xeyir olsun mənim əzizlərim. Xoş gördük. Lider TV-də sizin səhətə baxırsınız və biz canlı efirdəyik. Studiyamızın qonağı isə Azərbaycan implantologlar cəmiyyətinin sədri İsveçrənin beynəlxalq ITI təşkilatının Azərbaycan üzrə tədris qrupu rəhbəri, implantın klinikanın rəhbəri, tibb elmləri namizədi Cabbar Həsənovdur. Sabahınız xeyir olsun. Xoş gəlmisiniz doktor. Bu yeni iş həftəsində də sizə uğurlar arzu edirik. Elə bizə baxan tamaşaçılara da və bütün bizim kollektivimizə. Doktor, yeni kitabınız çap olunub. Əvvəla sizi təbrik edirəm. Xeyirli olsun. Və bununla bağlı bugün istəyərdim ki, bu yarım saat ərzində informasiyayla bizimlə, bizə baxan tamaşaçılarla bölüşəsiz. Amma mənim əzizlərim, əgər studiyamızın qonağı həkim, implantolog, stomatologdursa, siz də əgər sualınız varsa, buyurun bizə zəng edin və Cabbar həkimə öz suallarınızı verin. Telefon nömrəmiz 012-510-38-06-dır. Doktor, bu kitabın yaranma ideyası kimə məhsusdur? İlk öncə tamaşaçılarımızı salamlayıram. Sabahınız xeyir olsun. Kitabın ideyası, yaranması, yəni zərurətdən doğan bir şeydir. Hı -hı. Və implantologiya təzə bir sahədir nisbətən, belə deyək, stomatologiyanın başqa sahələri ilə müqayisədə Azərbaycanda. Və biz fəaliyyətə başlayandan sonra çox çətinliklər çəkirdik. Sadəcə bir məqalə yazmaq, bir şeyləri anlatmaq, mühazirələrdə tələbələrə bunları söyləmək, Hı -hı. hər an çətinlik çəkirdik. Terminləri ya ingiliscə, ya rusca söyləyəsi olurdu. Və bu yüzdən düşündük ki, artıq qaçası yerimiz yoxdur. Məcburən biz belə Hı -hı. bir şey, terminoloji yaratmalıyıq. Və bu yüzdən illər əvvəl, yəni bu kitab bizim 8 illik əməyimizin bəhrəsidir. 8 il. Mən doğru dürüst bunun üzrində çalışmışam və çox böyük bir zaman ayırmışam 8 il ərzində. Və artıq gördüyünüz kimi yaxşı bir məhsulumuz var, kitabımız ortadadır. Yəni bu uzun zəhmətlərin bəhrəsidir və burada çoxlu insanların əməyi var və bu həqiqətən də lazım idi. Amma bugün çox şadam ki, artıq belə bir kitab Azərbaycan stomatologiyasında var və mənə elə gərçi xidmət edəcək. Doktor, kimlərə daha çox bu kitabdan, yəni xeyir mi deyək, faydalana mı biləcək? Bu, yəni dərslik kimidir, yoxsa? Burada implantoloji terminlərdir. Hı -hı. Terminlər ingilis dilində və Azərbaycan dilindədir. Amma ingilis dilində sadəcə terminlərdir. Hı -hı. Azərbaycan dilində termin və onun tam açıqlaması, izahı vardır. Bəli. Və buna görə də hər bir həkimlər, tələbələr, implantolojiya ilə bağlı olan hər bir adam və ya stomatologların hər biri bundan faydalana bilər və cuma edirəm ki, istifadə edə biləcəklər. Ümumiyyətlə, ədəbiyyat problemi var. Təbii ki, bizim əsas boşluq çox böyükdür. Məsələn, türklər bu sahədə, Türkiyədə çoxlu tərcümələr var. Və tərcümələr də bilirsiniz ki, ədəbiyyatda biraz yəni itirir. Hər bir tərcümə biz tutaq ki, orijinal dildə bir 100% qaynaqlana biliriksə, tərcümədə artıq bunun 20-25% deyirlər ki, itir. Çünki artıq müəllifin deyil, tərcüməçinin fikirləri ortaya girir. Xüsusilə də bu ədəbiyyatlarda, elmi ədəbiyyatda bunu tərcümə eləyənlər də həkimlərdir. Və tərcümə zamanı bunu tərcümə eləyən implantologdur, yazan da implantologdur. Və tərcüməçi implantolog olduğu üçün öz fikirləri qeyri-ixtiyarı hopur ora, keçir ora. Və bu, belə deyək ki, müəllifin fikirləri ilə yanaşı orada artıq tərcüməçinin də fikirləri özünü göstərir. Amma bu tərcümə deyil təbii ki, bu orijinal Azərbaycan dilində yazılmış bir kitabdır. Və burada hər şeyin tam böyük bir mənbədir. Və burada da hər bir informasiyanı almaq mümkündür. Yəni, çox geniş izah var bu kitabın içərisində, hər bir terminə aid. Müəllif haqda da zəhmət olmasa məlumat verin bizə. Müəllif kimdir? Təvəzzükar insansız bilirəm, amma bunu söyləməlisiniz, doktor. Müəllif təbii ki, mən özüməm. Mən bunu söylədiyim kimi 8 il əvvəl başlamışam. Amma mən əvvəl kitabı başlayanda çox qəribədir. Kitab yazmaq, ədəbiyyat azlığı var deyən və ya yoxluğu var deyən implantologiyadan kitab yazmağı düşündüm. Amma kitab yazmaq istəyəndə gördüm terminlər yoxdur. Bəs bu kitabı mən necə yazacağım? Azərbaycan dilində bu terminlər yoxdur. Sonra taktikanı dəyişdim, düşündüm ki, hə, onda əvvəlcə terminləri yaradı aynı. Sonra kitabı yazım. Düşünürdüm ki, terminləri yaratmaq çox asan bir şeydir. Götürəcəm ingilis dilindən, rus dilindən, türk dilindən, alman dilindən, tərcümə edəcəm, yaradacağım. Biraz bir 6 ay, 3 ay, 5 ay işləyəndən sonra başa düşdüm ki, çox ən ağır iş buymuş sən demə. Çünki kitabı hər öz dilində yaza bilir. Kitabı implantologiyanın bir bölməsini yaza bilər, girişini yaza bilər, 2 hissiyə, 3 hissiyə bölə bilər, az-az yaza bilər və ya öz bildiyi formada yaza bilər. Və ya hər bir prosesin, implantologiyanın, hər bir alimin cərəyanlar var. Bir cərəyana qoşula bilər. Yəni, istədiyi formada yaza bilər. Amma terminologiya belə bir şeydir ki, tam dünyada qəbul olunan bir formada yazmalısan. Heç kənara çıxası yerin yoxdur.
ve bunu lazım olan formada yazmalısın ve hamısını yazmalısın. Bilirim ki bu kitabın çapında köməkçiləriniz de olub. Siz terminler dediniz ki, tərcümə edirdiniz. Çünkü Azərbaycan dilinde çok təəssüf olsun ki, belə bir terminler əvvəllər istifadə olunmurdu. Və köməkçiləriniz haqda da istəyərdim tamaşaçılarımıza danışınız. Yəni, efirdən öncə mənim xəbərim artık bundan var idi. Amma yeri gəlmişkən, valla, əhsən sizə. Siz həm gözəl həkimsiz, gözəl rəhbərsiz, həm də gözəl valideynsiz. Valla, sizə alqışlayıram. Çünkü Cəbbar Həkimin çok güzel iki kızı var. Allah saxlasın, her ikisi stomatologdur ve her ikisi de implantların klinikada çalışır. Ve məhz tərcümədə her iki kızınızın köməyi olub. Düzdür mü? Biraz ətraflı siz danışın. Kömək iki cürdür orada. Biri var bu kitabın yaranmasında, texniki işlərdə, tərcümələrdə köməkçilər olub. Yəni, kollektivin burada mənə böyük kömək olub, böyük dəstək olub. Elə buradan da onlara bir daha minnətdarlığımı bildirirəm. Həkim dostlarım olub, Həbib, Emil və bunlar doğrudan doğruya bu terminlerin yaradılmasında öz fikirlərini də mənə söyləyiblər ara sıra. Bəli. Bunların da böyük kömək olub mənə. Amma müəllif kimi, təbii qızlarım bu kitabda həm müəllifdir. Bəli. İndi düşünün ki, mən kitabı yazmağa başlayanda qızlarım şagird idi. Sonra onlar universitetə daxil oldu, heç dil də bilmirdilər. Sonra onlar ingilis dilini mükəmməl öyrəndilər, alman dilini mükəmməl öyrəndilər. Türk dilini mükemmel bilirlər. Ve ben yaza yaza onlar artık geldiler, mənə çatdılar ve kömək eləməyə başladılar. Axır versiyalarında artık onlar büyük bir yükün altına girdiler. Ve aylarla oturup mənimle barbar işlediler. Ve dediğim kimi İngiliz dilini, Alman dilini mükemmel bildikler için bu kitabın belə zəncin olmasında onların əməyi çoxdur. Ve sonra ben gördüm ki doğrudan da bunların əməyi doğrudan da oraya yaxınlaşdı. Belki de çatdı. Belki bəzi məqamlarda onlara çox güvendim. Onlar da müəllif kimi bu kitabı göstərdik təbii ki. Bu sizin hər birinizin uğurudur təbii ki. Doktor, kitabı kime ithaf etmişsiniz? Elə bir insan var mı? Yəni, yəqin ki, kiməsə ithaf etmişsiniz? Təbii, burada qeyd olunub kitabı ithaf etdiyim. Yəni, kitab Alev Nikolayev Surov ithaf olunub. O mənim implantolojide ilk müəllimimdir. Və mən bütün müəllimlərimə böyük hörmətim var. Təbii ki, onların sayəsində biz nə edə bildiksə elədik. Və müəllimlər hər bir hörmətə layiq insanlardır bütün sahələrdə. Ama sırf implantolojiya ile bağlı olduğu için kitab, mən Surov həsr eləmişim. O mənim Litvadandır profesör. O mənim ilk müəllimim olub. Allah ona rəhmət eləsin, indi dünyasını dəyişib. Və bu kitab ona, yəni təbii, ithaf olunmalı insanıydı. Çox, Azərbaycan implantolojiyasında çox böyük qayğı göstərən bir insanıydı. Bizim implantologların yetişməsində çox böyük rolu olan bir insanıydı. Burada gəldi kurslar keçirdi, konferanslar keçirdi. Və çox böyük zəhmət çəkdi. Belə deyirəm, Allah ona rəhmət eləsin. Yəni o buna layiq bir insan idi. Siz həm də gözəl tələbəsiz. İnanıram ki, sizin müəlliminiz elə sizinlə fəxr edərdi. Doktor, kimlər istifadə edə bilər bu kitabı? Yəni ancaq implantologlar, yoxsa misal üçün mənim kimi stomatologiyadan anlayışı olmayan insanlar da nəyisə öyrənə bilər? Təbii, tam heç bir implantologiyanın əlaqəsi olmayan belə bir insan açıb baxsa orada implant nədir, abatmen nədir, geniş izahı var. Ölçü nədir, ölçü necə alına bilər, o nədir, bu nədir. Yəni hər şey burada sırf izahla, yəni o dərəcədə izah olunur ki, hər bir implantolog, stomatolog olmayan insan belə buradan yararlana bilər. Amma Stonefak'ın tələbələri misal üçün əgər bizə indi baxırlarsa, Stonefak'ın tələbələri də, yəni stomatoloji fakültənin tələbələri yararlana bilərlər mi bu kitablardan? Təbii. Burada tələbələr üçün də bildiyimiz kimi ədəbiyyat indi ya çox az dərəcədə idi implantolojidə. Durdan da Azərbaycan dilində az idi. Təbii, müəyyən ədəbiyyatların içərisində müəyyən bölümlər var, amma deyək ki, çox azdır. Yəni, təbii ki, bu qədər əzmlə müqayisədə. Amma başqa bir yönüm var burada. Bizim xaricdə oxuyan çoxlu doktoranturada, diplomdan sonraki təhsildə və ya sadəcə universitetdə olan çoxlu tələbələrimiz var. Bəli. Stomatologlar və ya implantologlar. Onlara bu kitab çox lazımdır. Onlar yəni implantologiyanı orada öyrənməyə başlayırlar. Almanya'da, Türkiyədə və başqa ölkələrdə. Onlar Azərbaycan dilində terminləri bilmirlər. Bura gəlib pasientlərlə ya da ki o bir elmi yığıncaqda bir məruzə söyləyərkən terminlər tapa bilmirlər. Bu onlara hava su kimi lazımdır. Yəni dərslik kimi də istifadə oluna bilər. Terminləri öyrənmək üçün. O alman dilində, ingilis dilində bildiyi terminin qarşılığını Azərbaycanda tapmaq üçün. Bəli. Və hətta bu kitabı mənim yazdığımı bilənlər vardı. Doktoranturada oxuyanlardan. Onlar mənə çox xahiş edirlər ki, bəs bunun heç olmasa bir qaralama variantını ver bizə, kitab çıxmasa belə biz bundan istifadə edək. Mən də sevirdim, təbii kitab hələ tam yetişmədi, bitmədi. O yüzden vermək doğru deyil. Bildiyimə görə Azərbaycanda bu ilk kitabdır, düzdür mü? Yəni sizdən öncə bu cür dərslik mən deyərdim. Çünki doğrudan da verilişdən öncə mən
bir kez bu böyle bakırdım ki doğrudan da çok güzeldi. Hem şekilleri rengarenkti, gözü oxşuyor, çok rahattı, çap olmağı da mükemmeldi. Kıymet bakımı necə doktor, harda ve neçeye bu kitabı elde etmiyorlar? İlk önce edebiyatın olmasından değil, yani doğrusunu söyleme lazımdı. Bu cür bir kitap, implantolojiden bir derslik. Bizim hürmətli professorumuz Əziz Əliyevin bir kitabı var. İllər əvvəl o çıxıb. Bəli. Amma bunun yönümü biraz fərqlidir. O biraz dərslik stilindədir. Daha müasir formada. Bu biraz terminolojiya, yəni terminlərin izahı ilə burada verilir. Amma buna qədər təbii bizim bir Azərbaycan dilində söylədiyim ki, professor Əziz Əliyevin belə bir kitabı var idi. Heç düşünmədiyimiz şey bu kitabı yazanda və ya bu günə qədər qiymət məsələsidir. İnanasız kitabın heç satışı olacaqmı, olmayacaqmı? Buradan gəlir mi var, zərər mi var, heç düşünmədik. Heç qiymətini də bilmirik. Yəqin ki, uyğun bir şey qoyulacaq. Və qiymətdən də söz açılanda ilk ağlıma gələn şey tələbələrə olunacaq güzəşt oldu. Yəni, bu tələbələrə böyük güzəşlə verilsin. Təbii ki, kitabın bu zəhmətin əvəzi ola bilməz. Yəni, 8 ildə çəkilən zəhmətin əvəzi qiymətlə ölçülə bilməz. Amma mətbəx xərcləri var, başqa xərcləri var. Təbii ki. O yüzden təbii ki, kitabın satılmasına yəqin ki, ehtiyac var. Bəs necə əldə edəcəklər? İnanıram ki, Stonfakın tələbələri elə indi hal-hazırda, stomatologlarda istəyərlər. Təbii ki, istəyərlər bu kitabı əldə etsinlər. Haradan əldə etməlidirlər? Söylədiyim kimi, satışını heç düşünmədiyim üçün harada satacağımızı da düşünmədim. Bəlkə elə implantdan klinikaya gəlsinlər. Gəlirlər. Amma yəqin ki, bu kitab satışı ilə məşğul olan şəhərimizdə firmalar var. Və onlarla yəqin ki, əldə edə bilərlər. Çünki təbii ki, həkimlərimiz çox gələcək klinikaya. Mən bunun təcrübəsini dadmışam. O zaman... Qabağını almaq çətin olacaq. Çətin olacaq. Təbii ki, hər kəs gələn həkimə bir salam vermək belə çətin olacaq. Çünki çoxlu həkimlər gələcəksə və biz də pasiyentlərini işləyirik. Bu bizim üçün biraz problem yarada bilər. O yüzden yəqin kitab şəhərimizdə olan satış firmalarında olacaq. Baxmayaraq ki, biz bugün məhz kitabdan danışırıq, mənim əzizlərim, sizi unutmuram. Hər zaman sizi düşünürəm və xatırlatmaq istəyirəm ki, əgər dişlərinizdə hər hansı bir problem varsa, buyurub implantdan klinikaya gələ bilərsiniz və öz dişlərinizin sağlamlığını, gözəlliyini məhz bu stomatoloji klinikaya etibar edə bilərsiniz. Doktor, demək, satışda siz dediniz ki, ola bilsin ki, olacaq. İnşallah biz bunu gözləyirik. Düzdür mü? Bundan sonra növbəti, yəni bir kitab gözlənilir mi? Bundan sonraki kitab, söylədiyim kimi, ümumi implantoloji kitabı, əsaslı bir kitab. Yəni, bu kitab doğrudan doğruya biz bilmirdik sonunda əlimizə nə gələcək. Amma bu kitab, mən sizə deyim ki, dünya ədəbiyyatında yeri olan bir kitab olacaq. Yəni, terminlərinə görə, seçiminə görə, içərisindəki izahlara görə. Və artıq bir gün səhər-səhər bir kitabın startını vermişik. Bu kitab indi Rusça, İngiliscə və Azərbaycancadır bu kitab. Bura əlavə olunacaq Alman dili, Türk dili və Rus dili. Əlavə olaraq 3 dil də əlavə olunacaq bura və dünyada analogu olmayan bir ədəbiyyat olacaq. Yəni, dünyada bugün elə bir implantoloji ədəbiyyat tapmazsınız ki, orada söylədiyim kimi 5-6 dil olsun. Bəli. Və o yüzdən, yəni eyni... Əslində, biz öyrəşmişik 3 dildə olur, Azərbaycan dilində, Rus dilində və İngiliz dilində. Yəni, dünyada yoxdur belə bir ədəbiyyatçı 5-6 dildə və yəni o zaman bu kitabdan dünyanın bütün implantologları istifadə edə bilər və bu da mənə sevindirir təbii ki. Yəni, bu baxımdan da yenə də Azərbaycanı layiqincə təmsil edəcəksiniz. Doktor, şəkillərə də keçid alaq. Bu şəkillər çox maraqlı şəkillərdir, həm biraz qorxuludur. Bu şəkillərin yaranmasından da biraz bizə bəhs edərdiniz. Bu şəkillər nədir? Bunlar yəni hardansa götürülüb, yoxsa sizin pasiyentləriniz olub? Təbii, bu şəkillər hamısı orijinal şəkillərdir. Və kitab yazmaq bir yana, bu şəkil... Yəni, izahatda böyük rol oynayır, çox asan başa düşülür. Yəni, şəkli görən zaman izahatlar da çox aydın görünür, başa düşülür. Və o yüzdən şəkillərə ehtiyac var. Amma şəkilləri haradan əldə eləmək? Yəni, bu cür gözəl şəkilləri kimsə verməz və ya bahalı qiymətə almaq olar. Bu şəkillər gördüyüz, hamısı bizim orijinal işlərdir. Və bizim işçilərimiz tərəfindən aparılmış fotolardır, çəkilmiş fotolardır. Və bunlar çox yüksək. Profesional fotoaparatda çəkilmiş fotolardır. Yəni, hər biri sizin pasiyentləriniz olur. Təbii, sözsüz ki, hər biri bizim pasiyentlərə aiddir. Yalnız burada 4-5 şəkil, canlı əməliyyat şəkilləri. Bizim Türkiyədən olan professorımız
ateş parlara ve onun bir dosent doktor var. Bir yerde onlar işləyirlər. Cem Yıldız'a məxsusdur. Ve çok bizim hörmət elədiyimiz, sevdiğimiz insanlardır. Onlar da bu kitabın yazılmasını bilirlər. Her defa mənə müraciət edirlər ki, bir problem olsa biz de kömək eləyə bilərik. Yalnız mən onlardan 4-5 şəkil istedim. Bu şəkillər burada vardı ve onlara da sağ ol deyirəm ki, yani olmayan şəkillərdən biz onlardan aldıq. Təbii ki, müəlliflərin razılığı olmalıdır. Bəli. Bu qədər bir çoxlu şəkilləri yığmaq və təbii ki, o qədər də asan deyil. Hamısı orijinal şəkillərdir. Yüksək keyfiyyətlə çəkilmiş şəkillərdir. Bəzən bildiyiniz telefonla çəkilmiş şəkillər, bəzən o balaca fotoaparatlarla çəkilmiş şəkillər heç biri bura yararlı deyil. Bəli. Yalnız sırf professional fotoaparatla çəkilmiş şəkillər bura yararlıdır. O yüzden bunlara da çox böyük bir zaman gedir və enerji gedir. Doktor, gördüyünüz işdən razısınız mı? Razıyam, yani o mənada razıyam ki, bugün bir ədəbiyyatımız var. Bəli. Ama yani tam istədiyinizi 8 il ərzində əziyyət çəkdiyinizi və nəhayət bu kitab çap olundu. Sevinirsiniz mi? Tam bu kitabı mı istəyirdiniz? Yoxsa istədiyinizi əldə edə bilməmisiniz? İstədiyimdən pis bir şey alınmadı. Yaxşı alındı. Ama her zaman düşünürüm ki, bundan da yaxşı ola bilər. Bundan da gözəl ola bilər. Yani daha geniş ola bilər. Ve tabii ki zaman zaman her şey qabağımıza çıkır, yeni şeyler görürük. Bəli. Ve söylediğim kimi bu artık devam edir. Bu kitabın bugün səhər mən artık karar verdim ve gösterişlerimizi de vermişim. Artık edebiyat yığılır, bakılır. Dediğim kimi 3 dil artık buraya yeni əlavə olunacak. Bəli. Ve biraz daha büyük kitap ve dünyada herkesin istifadə edə biləcəyi bir edebiyat ortaya çıkacak. Şimdi yalnız 2 dildədir ve bu yüzden de bundan Azerbaycanlılar yalnız istifadə bu edilir. İnşallah ne vaxt gözlənilir? Böyük bazamız var. Yani bu kitabın kararı bugün verməyimizde baxmayaraq. Söylediğim kimi kızlarım İngiliz dilini mükemmel bilir, Alman dilini mükemmel bilir, Türk dilini mükemmel bilir. Ve bu yüzden Rus dilini mən özüm yaxşı səviyyədə bilirəm. Ve bu yüzden bir problemimiz yoxdur. Cuma deyirəm ki, yaxın 6 ay 1 il ərzində dediğim ki, o kitab ışıq üzü görəcək. Ve bunun bazası var. Yani elimizde büyük bir baza var. O yüzden bize çetin değil artık bunu eləmək. Ama bunu da söylemeye lazımdır ki, bu kitabın məhz mən deyirdim bugün prezentasiyasıdır. Düzdür mü? Ekskluziv olarak ilk dəfə. Məhz sizin səhət verilişin tamaşaçıları bu kitabı görürler ve bütün stomatologlara tövsiyə edirdim ki, bu kitabı bir tər elde etsinler. Çünkü çok güzel bir derslikdir ve bir çox şey bu kitabdan, məhz bu kitabın vasitasıyla öğrenmek olar. Düzdür mü, doktor? Bəli, sizin sayesinde bunu ümumhalk prezentasiyası edirik. Bəli, ama yine de çok istedim. Çok istedim ki, bir çox qurumlar size destek olsun, kömük olsun ve məhz Tibb Universitetinde oxuyan, Stonfakta oxuyan tələbələr bu kitabı elde edebilsinler. Ve en azından onların kömeğine gelsin bu kitap. Çünkü doğrudan da biz misal için ben her zaman deyirəm bir neçə iller önce tip yani fakülteleri bitiren insanlar biz bu terminleri ben özüm de herden indiyene kadar əziyyət çekirim neye göre? Çünkü Rus dilinde o terminleri bilirik ve herden elə özüm de əziyyət çekirim ki Azerbaycanca bu terminleri düzgün söyleyebilmirik. Diye bilmirik. Ama keşke bizim de vaxtımızda, bizim de tələbəlik vaxtımızda məhz belə kitablar olardı. Tabii bu zamanın işidir. Bəli. Zaman zaman məncə Azərbaycanda her şey olacak. Yani dövlətimiz belə deyək ki, müstəqillik dövründən gənc salır. Bəli. Çünkü belə bir elmin ortaya çıkması için, ədəbiyyatın ortaya çıkması için bu bir günə, üç günə, beş günə olan şey değil. Elbəttə ki. Uzun illər tələb eləyir. Və zaman zaman da cuma edirəm ki, bunlar hamısı yerini tapacak. Və implantoloji Azərbaycanda yaxşı inkişaf eləyir, güclü inkişaf eləyir. Bilirsiniz, bu inkişafın implantolojiya niyə inkişaf eləyir? İmplantolojiya nisbətən daha bahalı xidmət sahəsidir. Doğru. Digər sahələrlə müqayisədə. Niyə bizdə yaxşı inkişaf eləyir? Əhalimizin maddi durumu yaxşıdır. Şükürlər olsun. Təbii, respublikamızda yaxşı inkişaf var. Bəli. Bəzən də, bilmirəm, bəzən insan öz içində olduğu mühiti o qədər də qiymətləndirəmir və ya insan... Çox təəssüf. Bəzən insan her zaman en yaxşısını istəyir. Bugün bu kadar dolanırsa deyir, daha yaxşı olsun, daha yaxşı olsun. Bu təbii insan arzusudur. Ama bir qonşularımızla müqayisə eləsək, mən bunu gözəl bilirəm. Məsələn, Gürcüstanda mən soruşdum, dedilər ki, o kadar da yaxşı implantlar, dünyada tanınan implantlar bizdə satılmır. Dedim, niyə? Onlar həmən məcafir.
deyir Azərbaycana baxmayın, deyir Azərbaycanda vəziyyət yaxşıdır. Doktor, nəinki implantlar bir müddət mən də xarici ölkələrin birində yaşamalı oldum və inanın ki, valla ən gözəli, ən yaxşısı məhz bizdə Azərbaycandadır. Ona görə də çox istəyərdim ki, hər bir vətəndaş bununla fəxr etsin və hər günümüzü şükür edək ki, nə yaxşı ki biz Azərbaycanda doğulmuşuq və Azərbaycanda yaşayırıq. Fəxr etsin və bunun qiymətini bilsin, qədrini bilsin. Təşəkkür edirəm sizə, minnətdaram ki, bugün studiyamızın qonağı idiniz. İşlərinizdə uğurlar, müvəffəqiyyətlər arzu edirik. Mənim əzizlərim, mən Lalə Mustafayeva sizinlə sabaha qədər sağollaşıram. Sabah da unutmayın ki, efir vaxtımız 11:30-dadır. Salamat qalın.